Kürdəmirdə dəfələrlə məhkumluq həyatı yaşayan peşəkar oğru saxlanılıb. Rayon polis söhbəsinin əməkdaşlarından keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayon sakini əvvəllər dəfələrlə məhkum olmuş 30 yaşlı Fərid Allahverdiyev saxlanılıb. Saxlanılan şəxs Fərid Allahverdiyev bu il sentyabr ayı ərzində rayonda 3 oğurluq hadisəsi törədib. Belə ki, o sentyabr ayı ərzində Kürdəmir rayon Qaraqocalı kənd sakini Cəlal Əhmədova məxsus evdən 1910 manat naxt pul, Kürdəmir şəhəri 20 yanvar küçəsində ev 28-də yaşayan Xalidə Şahbazovaya məxsus evdən qızıl dəstləri və 30 manat pul və həmin küçədə yaşayan Zümrüd Məhərrəmova məxsus evdən müxtəlif növ məişət avadanlıqları və yataq dəstləri oğurlayıb. Fərid Allahverdiyev ilk dindirmə zamanı həmin ünvanlardan oğurluq etdiyini etiraf edib. Qeyd edək ki, saxlanılan şəxs Fərid Allahverdiyev əvvəllər də cinayət məcəlləsinin müxtəlif maddələri ilə 11 il 6 ay həbs həyatı yaşayıb. Faktla bağlı Kürdəmir rayon polis şöbəsinin istintaq bölməsində cinayət işi açılaraq araşdırma aparılır. Saat 7-də evə dönəndə gördüm ki, evimdən oğurluq olub, evimə giriblər. Elə bil ki, kuxnamda vazın içində sefim olub, üzüklərim olub. Onları götürüb, xaladelnikimdən əti götürüb, 87 yaşında qoca qaynanamın gözünün qabağında evi qarət eləyib. Müraciət elədim Kürdəmir rayon polis şöbəsinə. Dərhal gəldilər, 10 dəqiqə çəkmədi, gəldilər, baxdılar, əl izlərini götürdülər. Elvin Qudrətov, Rəşid Rəşidov, Dünya TV.